Hava şəraitinə nəzər salaq, çünki bu günlərə nisbətdən növbəti günlərdə hava daha sərin keçəcək, təxminən 5-9 dərəcə. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə iyunun 26-sı axşamdan 27-si səhərədək Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı, şimşək çaxacağı gözlənir. Bəzi yerlərdə leysan xarakterli intensiv olacağı ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə 3-5 dərəcə inəcək. Azərbaycanın rayonlarında isə iyunun 26-sı səhər şimal və qərb rayonlarında başlayaraq 27-si axşama da bəzi yerlərdə arabir leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Havanın temperaturunun ötən günlərlə müqayisədə 5-9 dərəcə enəcəyi də gözləntilər arasındadır. Çaylarda sululuğun artacağı, Böyük və Kiçik Qafqaz və Lənkəran Astara bölgəsinin ərazisindən axan bəzi çaylardan qısa müddətli daşqın və sel keçəcəyi proqnozlaşdırılır.